Bəhram Bağırzadənin vəziyyəti ilə bağlı traqnoz vermək çox çətindir. Bunu Oxuaza açıqlamasında COVID-19-a yoluxmuş əməkdar artist Bəhram Bağırzadənin müalicə olunduğu Mərkəzi Gömrük Hospitalının elmi, təcrübi və tədriz mərkəzinin rəisi Rəşad Mahmudov deyib. O bildirib ki, son bir neçə gündür əməkdar artistin vəziyyətində Heç bir ciddi dəyişiklik müşahidə edilmir. Səhər saatlarına olan məlumata görə Bəhrəm Bağırzadənin vəziyyəti hələ də ağırdır. Bir neçə gündür ağır, stabil olaraq qalır. Hər hansı istiqamətdə proqnoz verməyimiz üçün çox tezdir. Xatırladaq ki, Azərbaycanın əməkdar artisti Bəhrəm Bağırzadə koronavirus infeksiyasına yoluxub. Vəziyyətinin kəskin pisləşməsi Səbəbindən iyunun 13-də mərkəzi gömrük hospitalının reanimasiya şöbəsinə köçürülüb. Ağciyər toxumasının 90%-indən çoxunun zədələnməsi səbəbindən həkimlər onun ekmo cihazına qoşulmasına qərar verib.